Və aqidət vasitiyə dərslərini davam edirik. Və əqidə elmi həqiqətən çox mühüm elmdir. Çünki insanlar cənnətə nəyə görə girir? Əqidələrinə, etiqadlarına görə girir. Və bilirsiniz ki, qiyamət günü mələklər bəzi insanları, bəzi müsəlmanları Peyğəmbər sallallahu aleyhi və səlləmin hovuzunun başından qovacaqlar. Qoymayacaqlar ki, onlar oradan su içsin. Və Allah Rəsulü sallallahu aleyhi və səlləm onlara deyəndə ki, yəni ümmətim, ümmətim, niyə belə eləyirsiniz? Onlar deyəcəklər ki, sən bilmirdin ki, səndən sonra onlar nələr etmişdir. Bu hədisdə həmçinin ölülərin eşitməməsinə dəlil var. Allah Rəsulü sallallahu aleyhi və səlləm əgər eşitirsə, onda bilər ki, ümmətin alın ətərdir. O yüzden xəbəri yoxdur. Deməli, o aləmlə bu aləm başqa-başqadır. Deyir ki, sən bilmirsən ki, onların nələr baş verdi. Yəni, onlar hansı etiqadlara, əqidələrə düşdülər? Hansı batil yollara getdilər? Kim? Müsəlmanlardan olan bəzi firqələr. Ona görə insan əqidəsini, etiqadını düzgün qurmalıdır ki, Rəbbi ilə münasibəti düz olsun. Biz keçən dərsinə götürdük Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələri haqqında. Demişdik ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələrini ehtiram edirik. Onları xeyirlə yad edirik. Onlar möminlərin analarıdır. Onlar möminlərin analarıdır. Çünki Quran-ı Kerimdə ayə var bu barədə. Və həmçinin onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin dünyada və ahirətdə olan zövcələrdir. Elə mi? Ahirətdə olan zövcələrdir. Kim deyək dəlil? Əhsən şeyx. Nə deyir? Səudə radiyallahu anh. Deyir ki, ya Rasulallah, yəni qoca olur, istəmir ki, əziyyət olsun ona. Deyir ki, ya Rasulallah, məni boşama. Yəni günlərini də verir Ayşə radiyallahu anh. Deyir ki, mən istəyirəm sənin qadınlarınla bir yerdə həşr olun. Yaxşı sonra, başqa dəlil. Ayşə radiyallahu anh. Necə şeyx? Ən əsas bax dəlillərdən biri. Deyir ki, ey Ayşə, istəməzsənmi ki, mənlə dünyada və ahirətdə zövc olasan? Mənim zövcəm olasan. Dünyada və ahirətdə. Xüsusən kimə gəlib o? Ayşə radiyallahu anhəyə gəlib. Və başqa dəlillər də var ki, yəni Allah Rəsulü sallallahu aleyhi ve sellem ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellem həm dünyada həm də ahirətdə olan zövcələridir. Və bilirsiniz ki, rafizilər lə'anəhumullah onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin əhli beytinə, zövcələrinə böhtan atırlar. Və əhli beyt kəliməsi Quran-ı Kerimdə gələndə kim qəsd olunur? Zövcə qəsd olunur. Rəhmətullahi və barakatuhu aleykum əhləl beyt. Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələrindən Əhzab surəsində Allah təala danışır. Və sonra deyir ki, sizə Allahın rəhməti və bərəkəti olsun kim? Əhli beyt. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələri Quranda zikr olunan yeganə Əhli beyt. Allah Rəsulunun sallallahu aleyhi ve sellem zövcələridir. Təbii ki, Əhli beyt haqqında da danışdıq biz. Ha. Lakin, yəni Əhli beytdə biz dedik ki, yəni keçən dərslərdə ki, kimlərdir? Ali, Fatimə, Həsən, Hüseyin, radiyallahu anhum. Yəni, Əli Ali, Əlinin ailəsi, radiyallahu anhum. Allah hamısına razı olsun. Əli Cəfər, Cəfərin ailəsi. Əli Abbas, Abbasın ailəsi. Əlim, bunlar Əli Aqil, Əli Aqil. Bunlar, zəkəllahu xeyşir. Yəni, bunlar Əhl-i Beytdəndirlər. Bunlar Əhl-i Beytdəndirlər. Rafizilər, Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələr haqqında pis danışanlar. Nəinki Allah Rəsulü sallallahu aleyhi ve sellemin hətta sahabələr haqqında. Baxın, bir dərsdən kənar bir mövzuya toxunum. Çoxu insanların yəni məsələdə çaşbaş qaldığı mövzulardan biridir. Rafizlər kafirdir yoxsa yox. Və hətta bu barədə bəzi alimlər belə tam dəqiq bir qənaətə gələ bilməyiblər. Bəzi alimlər. Yəni bu məsələni çox araşdırmayıb. Hətta Şeyxülislam İbn Teymiyənin hansı mövqeydə olmağı barəsində belə görürsən bir qənaətə gəlməyən şeyxlər var, alimlər var. Yəni oxuyub bəzi sözlərini görüb ki, Şeyxülislam deyir ki, onlar kafirlərdir.
Amma Şeyhülislam Müteymiyyənin bütün kitablarından sözlerin cəm eləyəndə hətta bu barədə olan risale var. Mövqif Əhl-i Sünnə Mövqif İbn Teymiyyə fi hukm-ı Rafizə. Rafizlərin hökm barəsində Şeyhülislam Müteymiyyənin mövqeyi. Orada danışır ki, həmin risaləni yazan gözəl gətirir və deyir ki, Şeyhülislam bütün rafizləri təkfir etməyib. Şeyhülislam İbn Teymiyyə həmçinin Əhl-i Sünnə bu barədə ixtilaf ediblər. Rafizlər kafirdir yoxsa müsəlman. Və onlardan elələri var ki, necə ki müəllif rahimehullah, hafizehullah buyurur ki, yəni kitab Əqidət Vasitiyyəni şərh edən deyir ki, Əli radiyallahu anhu onlarla mübarizə aparıb. Əli, onlar Əli neynilər? Radiyallahu anhu təzim edirlər. Bir onlar üç qismdirlər. İki qismun gulatun galav fi Ali ibn Abi Talib. İki qism gulatdır. Həddi aşmışlardır. Əli ibn Abi Talib radiyallahu anhu haqqında həddi aşıblar. Deyir ki, hətta zəamu ənəhu iləh. Hətta elə zənn ediblər ki, o ilahdır, Allahdır. Əv ənəllaha həllə fihi. Və yaxud da ki, Allah əlinin içinə hülül edib, içinə girib. Belə deyən rafizlər var. Və yaxud da, əv ənəhu rəsul. Bunlar birinci qısımdır, ha. Bu ilahdardır bunlar. Bilək, və yaxud da Əli rəsul idi. Və ləkin Cibrilu axta afir risalə. Ghalata fir risalə. Deyilər ki, Cibril risaləni çatdırmaqda ghalat edib. Düzgün eləmir, xata edib. Yəni Əliyə gətirməli idi, Peyğəmbər Məhəmmədə apardı. Subhanallah. Bunlar kimdir? Ghulatları. Bunlar kuffar, kafirlər. Bunların alimləri də cahilləri də kafirlər. Ghulatdılar bunlar. Yaxşı. İkinci qism deyir ki, onlar müfaddələ deyirlər. Yəni Əlini Əbu Bakırdan, Omardan üstün görənlər. Bunlar kimdir? Rafizlərdir bunlar. Əgər kim Əlini, necə ki Şeyxülislam vasitə ilə biz keçmişdik. Kim Əlini Əbu Bakırdan, Omardan üstün görərsə, nəinki Əbu Bakırdan, Osmanın xəlifəliyində deyər ki, Osmandan qabaq Əli olmalıdır, nə olur? Bidətçi olur. Ki, nədir Şeyxülislam? Bidətçi, demədi, kafir olur. Bunlar, Şeyxülislam bunları təkfir etmir. Bunlar müfadd elədir. Hətta bunlardan tuhvid əhli olanlar var. Yəni, Allaha ibadət edirlər, yalnız Allahdan istəyirlər. Düz bəzi problemləri var onların, lakin bunlar müfadd ələ gedir. Ola bilirlər ki, qəbirdən nəsə istəmək olmaz, qəbirə getirir, belələri var. Amma bunlardakı nədir? Rafizi sayılır. Yaxşı, üçüncü qism onlardır ki, qismu səlis səbbəbə söyənlər yəsubbuna Əbə Bəkr və Umara və qayruhum əminə sahabə Əbə Bəkr, Umarı və başqa sahabələri söyürlər və yəzumunə ənə Əliyyən huvəl Musa deyir ki, zənn edirlər ki Əli radiyallahu anh vəsiyyət olunandı yəni o xilafət onda olmalıydı ona görə onun əlindən qəsb edib alıblar deyir onu yəni bu da, yəni bunu kim danışır? Cahil, yəni Rafizlər deyir hansı ki, həm Əli radiyallahu anhiyyə təyin edirlər bu ilə, onu qorxaqlıqda iddiam edirlər. Hətta onun ailəsinə deyirlər ki, zülm ediblər, o da sakit durub. Yəni, subhanallah, cəfəngiyyatlar, xurafatlar. Və Əli radiyallahu anhu bunlarla döyüşüb. Və Əmir Əl-Muminin Əli radiyallahu anhu bu üç tayfanın üçü ilə də mübarizə aparıb. Və hətta o özünü Allah görənləri və Əli radiyallahu anh görən kimi deyiblər ki, əntə huva deyib ki, sən osan deyib ki, kiməm? Mən ənə deyiblər ki, qalu əntə Allah ləzi lə iləhə illə huva deyib ki, sən Allah ondan başqa məbud olmayan Allahsan Əliyə bu söz deyiblər bunu deyəndə Əli radiyallahu anh şiddətli şəkildə qəzəblənib və hətta bir şey deyib ləmmə rəaytul əmrə əmrə münkəran əccəşdü nəri və dəavdü qəmbəran deyir ki, o vaxtı ki gördüm ki bu iş lap təhlükəli işdi lap pis işdi deyir ki, qəmbəri çağırdım dedim ki, odları qalayın və onları töküb odda yandırır Əli radiyallahu anhu hissindən, əsəbindən və
onları yandırıb bu sözlərinə görə. Demək sən Allahsan, subhanallah. Ya bundan oyuna münkər yoxdur. Və sahabelərdən ona yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hədisini çatdırırlar ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni od mənim əzabımdır. Yalnız o əzabla mən əzab verə bilərəm. Yəni ona görə ondan sonra Əli rəziyallahu anhu dönür. Yəni onları yəni odda yandırmadan. Və bunlar rafizlər, yəni hətta Əli rəziyallahu anhu nə edir? Hətta özünün sözləri var. Yəni özünün zəlalətdə ittiham edir. Deyir ki, əgər kim Əbu Bəkr, Həmudan üstün Əbu Bəkr, sonra Umarı görməsə o zəlalət əhlidir. Bu Əli rəziyallahu anhu sözləri də müxtəlif yollarla nəql olunub bizə. Yaxşı, nasiblər kimdir? Və həmçinin Şeyxülislam vasitəyə də buyurur ki, onlar rafizlərin, yəni əhlüsünnə və cəmaat rafizlərin yolundan uzaqdır. Və sən doğru əqidə sahibi olmaq üçün nə edəməlisən Muhammed? Rafizlərdən uzaq durmalısın. Bu üç tayfadan. Kimlərdir bunlar? Birincisi, Əli Allahdır deyənlər. Və sonra onlar deyirlər ki, Risalə əlidə olmalıydı. Bunlar xuluv əhlidir. İkinci müfaddələdir. Əbu Bakrı, Umarı, Umardan əlini üstün görənlər. Bunlar da rafizlər. Üçüncü qüsim kimlərdir? Süfyanlər. Bunlar üçü də rafizlər. Və Şeyxülislam İbn Teymiyyə rahimehullah xuluvlarını təkfir edib. İsmailiyyədir, şeydir, Qaramitadır, Qaramitatü Şiə Batiniyyə deyirlər onlara həmçinin. Bunları təkvir edib. Amma İsnaşəriyyədən bəziləri haqqında nə qədər Şeyxülislamın kəlamları var. Hətta Şeyxülislam alimləri haqqında həmişə bu barədə bir videoda həmişə yayırlar. Yəni Allah hidayət versin bəziləri bilmədən. İnsan o alimləri kafir demirsən. Şeyxülislamın rəyidir. Şeyxülislam İbn Teymiyyə mütləq təkvir etməyib. Hətta alimləri barəsində. Həmçinin bu İmam Əhməddən olan iki rəydən biridir. İmam Əhməd bir rəyində rafizləri təkfir edib, alimlərindən söhbət gedir. Və bir rəvayətdə də təkfir etməyib. Bunu Şeyxülislam İbn Teymiyyə İmam Əhməddən nəql edib. İmam Əhməddən Məcmu Fətavasında nəql edib ki, İmam Əhməddən iki dənə rəy var. Yəni bu barədə icma yoxdur. İcma deyil. Və həmçinin Şeyxülislam İbn Teymiyyə rahimehullah, baxın nə qədər adillik Şeyxülislamdan, İbn Teymiyyədən, rahimehullahdan deyir ki, hətta kafirlərin olduğu yerdə Rafizi cəhmilərin dəvətində xeyir var. Deyir, onlar birini İslam'a dəvət eləsə, o müsəlman olur. Buyurun. Bax, bu kimin sözüdür? Şeyxülislam İbn Teymiyyənin sözüdür. Yəni, inşallah Allah nəsib eləsin bu barədə bir mövzu qayırıq ki, hətta qardaşlar bu barədə emosiyayla rəftar etməsin. Bəli, bilirəm. Bəzi yerlər var. Bizə o, misal üçün, biz onu hiss eləməsək də, bəzi hətta rayonlar, bəzi ölkələr var ki, rafizilər o qədər zülüm veriblər ki, bəzi qardaşlarımız heç vaxt onlara müsəlman gözünə baxa bilməzdir. Mən o qardaşlarımızı gözəl başa düşürəm. Çünki bəlkə də onların yerində mən də olsam və başqa qardaşlarımız da olsa, hamımız deyərik ki, onlar kafirdən başqa heç nə deyirlər. Amma adillik, ədalət və Şeyxülislam nə deyir ki, onların içində müsəlman olanlar var. Bu Şeyxülislam mütəmiyyənin sözüdür. Sabah görsən böhtan atsana, qardaş, git Şeyxülislama rəddiyə ver. Yəni, yox. Kəsirlər, videolardan paylaşırlar. Bilə Süleyman belə deyib, Əbu Sələmə belə, Əbu Sələmə belə deyib. Allahdan qorxsunlar olar. Allahdan qorxsunlar, bu Şeyxülislamın sözlərini nəql edirik biz. Və həmçinin bir yerdə demişdim ki, və onların alimləri belə Şeyxülislam qeydlə deyib. Deyib ki, əmmə uləməuhum lə'arifunə bi həqiqəti dəvətihim, kibar arifunə bi həqiqəti dəvətihim münafiqatun kuffar. Şeyxülislam deyir ki, onların alimləri onlar ki, dəvət etdiyin həqiqətini bilirlər, qeydlə gətirir. Bunu, bu kəlamı, bu sözünü demişəm Şeyxülislamın. Bunu göstəyirlər ki, sən nə bilim, Xomeynin qardaşısan, valla zülümdür bunlar hamısı. Qiyamət günü gələcək. Valla özvə zülüm eləmə. Allah hidayət versin onlara ki, onlar belə şeylər paylaşırlar, belə şeylər məşhur. Vallahi onların haqqında burada nə qədər danışmışıq ki, onlardan lə'anəhumullah, onlardan pis qövüm yoxdur. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, rafizilərin zəlaləti
xavaricilərin zəlalətindən daha pisdir. Bir xavaricilərin təkfir etmədiyini rafizlər təkfir edir. Göründü bunlar xavaric və ziyadədir. O boyda münkərlər və onların növlərini yəni dedik biz. Allah nəsib eləsin, yəni gələcək dərslərdə onlar haqqında xüsusi mövzular olacaq. Yəni rafizlər kimdir? Rafizləri tanıtdırmaq babından. Cəhdə insanlar fitnəsindən, şərindən uzaq olsunlar. Və həmçinin rafizlərə müqabil kimlər var? Kim deyə? Nasibilər. Nasibilər kimdir? Nasib sözü yuqal nasabahu münasabətən ey adəhu. Nasəbə düşmənçilik deməkdir. Navasibilər. Cəmi nədir? Navasib. Navasib nəhv elminə nə deyirlər? Həmçinin innə və axıvatuhə. İnnə və axıvatuhə navasiblər. Amma bu əqidədə nasibilər. Əqidədə nasibilər kimdir? Əhl-i beytlə düşmənçilik eləyənlər. Nasəbə, yəni düşmənçilik eləyən, o mənadadır. Bunlar Əli radiyallahu anhu ilə düşmənçilik eləyənlər, oradan başlayıb. Və onlar Əhl-i beyti sevməyi rafizlik görürlər. Və nasibilər bizə rafizi deyirlər. Rafizlər də bizə nasibi deyirlər. Bax, rafizlər bizə nasibi deyir, çünki biz onlar haqqında xulat həddi aşmamışıq. Bunlar öz əqidələrinə, doğru əqidə kimi baxırlar, şiə deyirlər özlərinə, biz şiəyik, əlinin şiələri. Halbuki şiə sözü Quran-ı Kerimdə ancaq məzəmmətlə gəlir. Quran-ı Kerimdə harada şiə sözü bildin, bilir ki, pislənir o söz. Allah Azəbə Cəhə dedir ki, şiə olmayın. Quran-ı Kerimdə ayədir. Və lə təkunu şiəən. Deyir ki, şiələr olmayın, yəni firqəçilik eləməyin. Şiə sözü Quran-ı Kerimdə ancaq məzəmmət mənasında gəlir. Xeyir mənada gəlmir o söz. Tərəfdar. Şiə tərəfdar nədir? Yəni sən birinin tərəfdarsan, o bir üstündə parçalanmadır da bu. Mən onun tərəfindəyəm, sən onun tərəfindəsən. Haqq bir də nədir? Haqq bir dənə yoldur. Ay, sağ ol. Və həmçinin görürsən ki, onların xulvu da öz sözün deyil. Yəni xulvu nədir? Bir kəs haqqında həddi aşmaq. Görürsən ki, bir kəs haqqında. Amma əhl-i sünnə, heç sən əhl-i sünnədən eşitmisənmi ki, Abu Bakr nə dedi odur? Ömər nə dedi odur? Osman nə dedi odur? Əli nə dedi odur? Bizdə də söz yoxdur. Biz deyirik ki, nə dedi odur? Bir nəfərdə də o kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellem. Ondan başqa, Abu Bakr da xata eləyə bilər, Umar da xata eləyə bilər. Bax, bu adillik əhl-i sünnənin yoludur. Amma o nə deyir? Deyir, Əli məsum, Əlinin nəsli də məsum, Əlinin ailəsi də məsum, hamısı məsumdur deyir. Hətta Xumeyni kimi münafiqlər deyirlər ki, onun bir risaləsi var, yazdığı risalə deyir ki, imamlar peyğəmbərlərdən də üstün dərəcədədirlər. Təəccüblü orasıdır ki, yəni bu söz eyni sufilərdə də var. Sufilər deyirlər ki, övliyalar peyğəmbərlərdən üstündürlər. Hətta Qurandan dəlil gətirir. Deyir ki, Allah Azəbə Cəllə Musa 5 əzəmətli peyğəmbərdən biri idi. Xıdır isə, Xıdır peyğəmbər nə kim idi? Xıdır peyğəmbər deyir, o övliya idi. Övliya idi. Allah peyğəmbərə dedi ki, övliyanın dalınca gitdi. Övliyaya tabi ol. Bax, bu da Qurandan dəlildir ki, deməli, övliya peyğəmbərdən üstündür. Görürsən, Qurandan sənə dəlil gətir. Kim cavab verər? Əhsən, qısa cavab. Xıdır da peyğəmbər oldu. Xıdıra Allahdan vəhi gəldi. Bu məsələ. Hətta qədim alimlərdən bəzilərinə deyib, deyib, əgər kim deyərsə ki, Xıdır, əvliyyat, o zındıqdır. Nəbiyyum min ənbiyyə illə. Allahın peyğəmbərlərindən biri olub. Düzdür, ola bilər, kimsə deysin, yəni bu məsələ ixtilaflı ola bilər, amma daha raci, daha dəqiq. Odur ki, Allah Azəbə Cəllə vəhiy edirdi ona. Nə deyir o? Deyir, mən bu işləri öz qatımdan eləmədim, mənə gələn vəhiy eləmişəm. Yəni vəhiy gəlsə kimdir? Peyğəmbərdir o. Aleyhissalatu vəssəlam. Yaxşı. Və nasiblər kimdir? Şeyx Hüsam Teymiyyə Rahimullah deyir ki, nasiblər, rafizilər nasiblərdən şərlidirlər. Nasiblər də şərlidirlər. Çünki nasiblər əhl-i beyti sevməyi düşmənçilik, əhl-i beyti sevməyi rafizilik bilirlər. Ona görə alimlərdən bir şeiri var. Deyir,
Eğer deyir, Ehl-i Beyti sevmek rafizlikdirsə, mən oyam deyir. Eğer Ehl-i Beyti sevmek rafizlikdirsə, mən oyam deyir. Yani sənə görə. Ona görə heç vaxt sənə qarşı atılan böhtanlara, sən Vahabisən, Ayfan falan kəssən, sən heç nasibisən, sən rafizisən, sən murciyasan, sən cəhmisən, fikir vermə. Sən olmayandan sonra 100 dəfə sənlisin. Bəzi qardaşlar təsirlənir. Abdullah ibn-i Mübarəka murciyə deyirdilər. Nəyə görə təkfir etmirdi deyə. Dedi, murciyalar məni qəbul etməyəcək. Abdullah ibn-i Mübarək, ən fəqih ətbəat tabinlərdən biri. Murciyə deyirdilər ona. Niyə təəccüblənəsən ki? Sənə deyəcəklər. Xavarizlər sənə murciyə deyəcək. Murciyalar sənə xavariz deyəcək. Rafizlər sənə nasibidir. Nasibi sənə, yəni rafizi deyəcək. Bu həmişə belə olub. Əhl-i sünnəyə bu. Ona görə onların sözləri səni neynəməsin? Allah tutmasın, kədərə salmasın. Əsas odur ki, sənin haqq yolda ol. Necə ki, sən vahabi deyirlər. Sən vahabi olmayandan sonra sənə 100 dəfə desinlər. Sən ki, batil əqidəni daşımayandan sonra, batil yolda olmayandan sonra qoy desinlər. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmaq, vahabilikdirsə yaxşı, qoy olsun, biz olsun, heç olmaz. Əgər Peyğəmbərin yolu ilə getmək vahabilikdirsə, qoy biz olaq, heç olmaz. Halbuki biz o adı özümüzə götürməmişik. Heç bir kitabımızda, heç bir dəftərimizdə, heç bir dəstərimizdə, heç bir alimlərimizin sözündə, nə qədimdən, nə müasirdən bir nəfər bu adı özünə götürməyib. Amma sən vahabi deyil. Zülüm deyə yox. Fikir vermə. Həmişə onların zülmü onlara qalır. Saqqal saxlamaq vahabilikdirsə, onda Nizami Gəncəvi də vahabidir, Füzuli də vahabidir. Onda bütün, hətta Lermontov da deyək vahabidir. Ha. Yəni, hansı ki onların bizim, yəni bizim ölkəmizin şairləridir. Heç yox, biraz qabağa geçsən, əsr yarım qabağa geçsən, görərsən ki, saqqalsız bir kişi olmayıb əvvəl. Ha. Yəni, çoxdur yəni onlar. İndi yaxşı, nəyə görə bizim uşaqlarımıza, bizim övladlarımıza məktəblərdə tədris edirlər onların xəmsəsini, onların hop-hop namələrini, onların İskəndər namələrini, amma Firdosinin nə boyda saqqalı var? Yani hər saqqal saxlayan vahabidirsə, nə oldu da onda? Ha? Niyə bəs onlar vahabilərin dərslərini keçirsən onda məktəbdə? Ha, görürsən, deməli, saqqal saxlamaq Peyğəmbərlərin sünnəti olub, Peyğəmbərlərin yolu olub. Hətta bizə vahabi deyən o şiə rafizlərin özlərinin, alimlərinin bizim kimi uzun saqqalları olur. Niyə onlara demirlər o öz alimlərinə siz vahabisiz deyə? Deyirsən ki, bəs Xomeynin saqqalı var, Xomeyn də vahabidir. Deyir ki, yox, o nurdur, deyir. O zülmətdir, o sənə nur görülür. Allah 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 şərindən qorusun. Bəli. Ona görə yəni biz xülasə olaraq necə ki Şeyx Hüsam İbn Teymiyyə rahimehullah deyir ki deyir Əhl-i sünnə və cəma'a yəqulunə innə həzihil əsar yəni onlar batil əsərlər rəvayət edirlər bəzi sahabələr haqqında və bəzilərinin fəzilətinin olduğu dərəcədən üstün yerə qoyurlar. Amma Əhl-i sünnə hər kəsi öz yerinə qoyur. Hər kəsi öz mənzilinə qoyur. Bu da Əhl-i sünnənin fəzilətidir. Və Əhl-i sünnə haqqında yəni deyir ki, əqidəsi haqqında Şeyx Hüsam Teymiyyə yəqulunə innə həzihil əsar marviyə məsavihim minhə mə huvə kəzib bəziləri batildir, yalandır minhə mə huvə qadzidə fihə av nuqisə av qayyura min vəçin ki bəzilərini əlavələr olunub bəziləri naqisləşdirilib və bəziləri bir vacihı dəyişdirilib yəni bir cürdür amma başqa vacihına rəvayət edilər kimlər? Rafizlər və sahih minhu hum fihi ma'zurun yəni biz bilirik ki sahabələr arasında baş verən şeylər Bəs ki, rafizlər bu şeyləri bizim gözümüzə soxurlar. Və deyirlər ki, bax, sahabələr bir-birinə döyüşüb, müharibə edib və s. bir şeylər baş verib. Və biz bilirik ki, bunlar batil şeylər çoxdur burada. Onların uydurduğu yalanlar çoxdur. Yalanlar, necə ki, deyir, dəyişdirmələr, əlavələr özlərindən.
Yaxşı, nə baş veribsə onlar arasında, biz bilirik ki, o şeydə onlar nədirlər? Üzürlüdürlər. Yəni, tutaq ki, döyüşüblər bir-birinə. Yəni, deyirlər ki, Əli radiyallahu anh, Abu Sufyan arasında müharibə olub. Sahabələr. Deyirsən ki, onlar Allahın Qur'an-ı Kerimdə təriflədiyi kəslər. Nə qədər bu ayələr var onlar haqqında. Və onlar bu şeydə üzürlüdürlər. İctihad əhli olublar onlar. İctihad edib, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İctihad əhli, alim, qazi İctihad edər. Əgər doğru eləyəsə iki savab var. Əgər səhv edərsə bir savab var. Biz onlar haqqında o mövqedəyik ki, onların bir əcirləri var. Və onlar özlərində doğru olan ediblər. Onlarda tərcih olan ediblər. Onlar batilə meyl edib eləməyiblər. Allahın Quranda cənnətlə müjdələdiyi insanlardır. Quran-ı Kerimdə Allah Azze ve Celle nə deyir onlar haqqında? Va'adallahu el-husnə. Allah onlar haqqında husnə vəd edib. Allah onlar haqqında husnə vəd edib. Yəni onlara deyib husnə var. Həmçinin Allah Azze ve Celle bildirib ki, onlardan razıdır. Kimlərdən? Ağac altında beyət edənlərdən sahabələr idi onlar. Deyir ki, Qad radiyallahu anil mümininə. İz yubayyunaka tahta şəcərati. Deyir ki, səndən ağacın altında beyyətləşən sahabələrdən Allah razıdır. Kim idi onlar? Bədədə döyüşənlərdən Allah razıdır. İz təstəğisuna rabbakum fəstəcəbə ləkum. Rəbbinizdən yardım etdi. Rəbbiniz sizə yardımını göstərdi. Fəin əmənu bimislimə əməntum bih fəqad ihtədəv. Onlar da siz kimi iman sahibi olsaydı, ey sahabələr, onlar hidayətdə olarlar. Muhammedun Resulullah, Muhammed Allah'a Resulü ve lezine ma'hu eşidda alel kuffar, ruhamau beynahum. Allah tərifləyir sahabələri, vəsflərini gətir. Fətəh surası 6-cı ayanı oxu. Böyük ailələrdən Muhammedlə bir yerdə olanlar öz aralarında rəhimlidirlər, başqalarına qarşı sərtdirlər, kafirlərə qarşı sərtdirlər. Sən onları səcdə edən, ruku edən görərsən, onların vəsfi Tövratda da var. Tövratda deyil, sahabələrin vəsfi var. Allah Azze ve Celle necə qövmüsə Tövratda Musa Aleyhisselama nazil edən kitabda sahabələr haqqında danışır. Deyir, onların üzərində sən səcdə izini görərsən. Yəni onlar ruku edəndirlər, səcdə edən ki, Allah tərif edir onlar. Kimlər? Muhammedin yanında olanlar sallallahu aleyhi ve sellem. Amma bunlar onlara qarşı yəni böhtanlar atır. Və həmçinin əhl-i sünnə bunu da deyə bitirək. Əhl-i sünnə etiqad edir ki, hum ma zəlikə la yətəqiduna ənə kullə vahidin minə sahabətin məsumun. Çünki onlar etiqad etir ki, əhl-i sünnə və cəmaat etiqad etmir ki, sahabələrin hər biri məsumdurlar. Yəni, xatasızdırlar. Biz demirik onu. Biz demirik, onlardan xata edə bilərlər. Və onların fərdləri xata da edib. Heç kim məsum deyil. Kullu bəni Ədəm xatta, hər Ədəm evladı xata edəndir. Sahabələr də Ədəm evladı. Deyir ki, biz demirik ki, onlar böyük günahlardan və kiçik günahlardan yəni masumdurlar. Xeyr. Bəl, yəcuzu aleyhimə zunur fil cümlə. Cümlə şəklində onlar günah edə bilərlər. Lakin onların günahı onlar avulədirlər onlara bağışlansın. Peyğəmbərlə bir yerdə olublar. Peyğəmbərlə cihad ediblər. Peyğəmbərlə sallallahu aleyhi ve selləmlə əziyyət çəkiblər. Ölmə məruz qalıblar, sürgün olunublar, nə əllərindən evləri, ailələri çıxıb, hər şeylər çıxıb Allah üçün, qovmları əllərindən çıxıb, dünyaları əlindən çıxıb, malları əlindən çıxıb, əsl Allahın dinini aparan, dinini yaşadan sahabələrdir. Necə onlara günahları bağışlanmaz? Biz bir günah edəndə, nə inəmişik ki biz? Rəbbimizdən bağışlanma dedik və sanki o günah bizdə yoxdur. Allah bilir, bağışlanım yoxsa yox, ha. Amma sahabə edəndə, niyə görə sahabənin günahı bağışlanmasın ki? Əvvələ deyilmi ki, bağışlansın? Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onların verdiyinin bir ovuc buğdası, bir mod buğdası sizin Uhud dağı boyda qızılınıza bərabər deyil. Fəzilətinə görə. Bu qədər kifayətdir. Allah bilir daha doğrusunu, Allah da istəyirəm ki, bizi doğru əqidə etiqat sahibi eləsin. Axırı da'vanə, əlhamdülillahi rəbbil aləmin, subhanəkəllahi və bihamdik, əşhədu an lə iləhə illə əntə, əstəğfirukə və ətubu ilayk.